Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İranın rəsmi İran qəzeti Hüseynin terror qruplaşmasının üzvləri ilə müsahibə dərc edilib. Oxu24.com xəbər verir ki, bu müsahibə Azərbaycan hakimiyyətini hədələmək və aşağılamaqla yanaşı bəzi həqiqətlər də üzə çıxarıb. Hüseynin terror qruplaşmasının qurucusu Tövhid İbrahim Bigli müsahibəsində Qasım Süleymaninin bu qrupun yaranmasındakı rolu haqqında deyib. Hacı Qasım bir gün Suriyada müharibənin bitəcəyini inanırdı. Lakin müqavimət oxunun işi İsraillə birlikdə Cənubi Qafqaza köçəcəkdi. Bu səbəbdən o strukturlardan yan keçərək Hüseyniyyunun nizamnaməsini imzaladı. Bu müsahibədə iştirak edən terror qruplaşmasının digər üzvləri Orxan Məhəmmədov, Musa Əsədzadə və Əkrəm Hacızadədir. Hüseyniyyunun terror qruplaşmasının üzvləri 2018-ci ildə Gəncə İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevə qarşı sui-qəst cəhdinin məsuliyyətini dolayısıyla öz üzərinə götürürlər. Qeyd edək ki, Qasım Süleymani 3 yanvar 2020-ci ildə Amerika Birləşmiş Ştatlarının zərbələri nəticəsində İraqda öldürülür.